Təbriz səhərləndirici Azərbaycan müğənniləri arasında ən yüksək məbləğdə çalışan sənətçidir. Axşama saytının qısa araşdırması zamanı bəlli olub ki, ifaçı Bakı şəhərində keçirilən toy məclisini idarə etmək üçün 13.000 dollar qonorar tələb edir. Bu qiymətə canlı orkestr daxildir. Nuri səhərləndirici toylarda Jana Shiroki adlı əcnəbi müğənni ilə iştirak edir. Qeyd edək ki, onlar uzun müddətdir duet ortağıdırlar. Bir müddət öncə isə cütlüyün artıq ailə həyatı qurduğu bəlli olub. Nurinin məclislərini isə tanınmış teleaparıcı, hazırda ictimai televiziya kanalında çalışan Lamiyə Ələkbər qızı idarə edir. O, həmçinin müğənninin prodüserlik işləri ilə məşğuldur. Maraqlı məqamlardan biri odur ki, Nurinin qonorar olaraq tələb etdiyi məbləğ bəzi hallarda dəyişə bilər. Məsələn, əgər toy Bakıdakı lüks şadlıq saraylarından birində keçirilirsə, qiymət avtomatik olaraq 20.000 dollarda yüksələ bilir. Çünki sənətçi hesab edir ki, əgər toy yiyəsi bu tip şadlıq saraylarında məclis keçirirsə, deməli pulu var və yüksək qonorar tələb etməkdə heç bir problem yoxdur. Həmçinin siz Nurini rayona dəvət edirsinizsə, bu qiymət bir qədər də yüksəlir və toy sahibi ilə razılığa əsasən 22-25.000 dollara da qalxa bilər.